Açıq problem vardadır. Bəzi insanlar o qədər Allahdan uzaq düşüblər ki, Subhanallah. Olar Allahı tərk edib, Allahı qoyub. Dili ilə başqasını zikr edir. Görmüsüz belə bir qövüm tayfa? Yoxdur? İmam Əlinin adını zikr edənlər görmüsüz, İmam Hüseyni. Vallahi belə bir şuar var. Şuar Adın dilimin zikridir ya Əli. Şuvardır bu qövümdə, bu insanlarda vallahi belə bir şuvarla gəliblər. Adın kimin adı? Əli. Dilimin zikridir ya Əli. Bu qövüm vallahi Allahı layiqincə dəyərləndirmirlər. İmam Əliyə verdikləri dəyər, qiymət, təzim daha böyükdür Allaha edilən təzimdən. oturur oturur uzanır əlini zikr edir vallahi işə gedir evdə ya ya Əli ya Əli nədir zikr vallahi yeməyir ya Əli qutarır ya Əli evdən çıxır ya Əli evə girir ya Əli işə işləyir ya Əli yəni bu adam e, gündəlik həyatında İmam Əli zikr edir Allah yoxdur yoxdur Allah deyil adın dilimin zikridir ya Əli Halbuki Quranda Quranda Allah bir yerdə demir ki, məndən başqasını zikr edin. Təzim edin, uca tutun, yoxdur. Biz Qurana baxanda görürük ki, Allah Subhanahu va Taala deyir ki, məni zikr edin. Fazkuruni, hə, ayə necə Bakara surəsində. Məni zikr edin. Məni. Sən Allahı tərk edibsən, başqasını zikr edirsən. İmam əlinizi zikr edirsə. Allah Taala Quranda deyir Və zikrullahı akbar. Allah Allahı zikr ən böyükdür. Allahı zikr ən böyük şeydir. Allahı zikr başqasını demir. Ellədin amanu və tatma'innu qulubuhum bi zikrillah. O cəslər ki, iman gətirib onların qəlbi həkim zikirlə rahatlaşır. Əlini yoxsa Allahı Allahı zikr etmək narahatlaşır. Ələ bi zikrillahi tatmainnul qulub. Bilin ki, qəlblər Allahı zikr etməklə rahatlaşır. Bu qövmun qalbi Allahdan başqasını zikr etməklə rahatlaşır. Dilim şuarıdır deyir. Sənin zikirin ey Əli. Rahatlaşır. İmam Əlinizi zikr eləmir? Rahatlaşır. Allah nə deyir? Qəlblər Allahı zikr etməklə rahatlaşır. Allah subhanahu wa taala diyor Kur'anda ricalun la tulhihim ticaretum ve la bay'un an zikrillah. O kişiləri ticarət, alış-veriş Allahı zikr, hə, Allahı. Allahı zikirdən yayındırmır. Demə də başqasını. Bəzi insanlar var ki, o kişiləri ticarət, alış-veriş İmaməlin zikirdən yayındırmır. Onlar elə zikr edirlər. İmam Ali heç nə onları ayıra bilməz. Öldür dilim səni zikr etməlidir ya Ali. Allah təala deyir fevailum lilqasiyati qulubuhum min zikrillah. Vay olsun o qəlbə ki o qəlb Allahı zikirdən qafil idi. Hə, Allahı zikirdən. Bular hamısı bu ayələr nə deyir? Nəyə işarədir? Allahı zikirdən qafil idi. Ola deyirlər ki, məsələn, bir qəlb ki, vallahi belə deyirlər, bir qəlb ki, orada İmam Ali zikr olunmur zikir. O qalb gelb, ölü qalbdir. Qafil qalbdir. Biz nə deyirik? Allah nə deyir? Fe vəilun lil qasiyati qulubuhum min zikrillah. Allah zikirdən qafil qalan qalb. Bundan əlavə Allah təala deyir: "Ey əmin olanlar, Allahı çox zik Allah zikr edin." Eyman gətirənlər Allahı çox zikr. Allahı çox zikr edin. Əlini yox. Digər ayədə الذين يذكرون الله قياما وقعودا وعلى جنوبهم وتشترك الله oturara ayaq üstə uzanaraq zikr edir kimi Allahı oturur ya Ali durur ya Ali uzanır ya Ali ha kimi Allahı tərk edib Allahı qoyub başqasını zikr edirlər yoxsa yox Vallah edirlər və həyatlarımız şuarıdır bu Vazkurullahə kəsiran la'anlakum tuflihun Allahı çox ha kimi Allahı çox zikr edin, bəlkə nicat tapasınız. Belə insanlara yeri dillər ki, İmam Əlini çox zikr edin, bəlkə nicat tapasınız, vallahi. Yoxdur mən demirəm, siz deyin. Gecə gündüz deyirlər. Siz təsəvvür edin. İmam Əli sağlamlığında kim zikr edirdi? Öz adını zikr etmirdi ki, qardaşım, düzdür? İmam Əli ya Allah deyirdi. Allahı zikr edirdi. İmam Əli dünyasını dəyişir. Övladları var Həsən, Hüseyn. İmam Hüseyn kimizi kir edir? Atasını? Yəni İmam Hüseyn həyatını qurmuşdu atasını zikr etməyin üzərində. Ya Əli, ya Əli, ya Əli. Yəni məyəndə ya Əli. Bu hardan gəldi bu? Heç kim İmam Əli öləndən sonra İmam Əlini zikr etməyiblər. Heç kim etmir, vallahi. O insanlar yox idi yaşayanlar? övladları, sonra Hüseynin övladları, sonra digər imamlar. Bunlar babalarını, atalarını zikr etmirdilər ki. Allahı qoyub kimə zikr edəcək ki? Bu sonradan gəldi bu. Bu sonradan gəldi. Adını da nə qoyublar? Kim deyər? Dir İmam Hüseyni, İmam Əlini zikr etmək Allahı zikr etmək idi. Yox demirlər? Cavabı nədir? Hardan? Niyə? Hardan çıxartdın? İmam Əlini zikr etmək Allahı zikr etməkdir. Hardan çıxartdın bunu sən? Deməli lazım. Buna cavab vermək lazımdır. Allah təala Quranda deyir ki: "Ey insanlar, Əlini zikr edin. Edən məni etmiş kimidir." Ha, hə, belə bir şey var? Belə bir şey var, qardaşım. Ya da sən deyə bilməyəcəksən, "Yo, biz Əlini zikr etmirik." Qardaşım, ya Əli demək nə deməyidi ki? Az qala su içəndə də "Ya Əli" deyirsən, yəni. Bu zikr belə olur da, dil dil sən Mən ya Allah deyirəm. Ya Allah. Sən ya Əli deyirsən, sən Əli ni kimi zikr edirsən? Vallahi bu qövmin, bu tayfa heç Allahı o qədər zikr etmir, nə qədər ki imamları zikr edirlər. Yoxdur. Ümumiyyətlə Allah bu qövmin, bu cəmaət yoxdur. Allah yadə düşmür, qardaşım. Düşmür də yadə. Nə qədər ki imamlar yadə düşür. Nə qədər ki o qəbir, o ölənlər var, məşhədlər. Siz elə bilirsiniz, bax məsələn, insanlar gedirlər məşhədlərə, düzdür? viziyətgahlara qəbil. Orda Allah zikr eləyirlər. Vallahi zikrləmirlər Allahı orda. İmamlar zikr eləyirlər. Allah ümumiyyətlə yada düşmür. Və vallahi bax bu cürdür. Yəni bunu mən özüm dan demirəm. Gedin baxın, doludur. Məşhədlər yoxdur. Gedir saatlarla ağlayır, orf, laf, ola. Dil dildən düşmür imamlar. Qorxu Allah, Allah ümumiyyətlə yaddan çıxır. Soru deyəndə deyir, yoxu biz Bular bizi deyəsən, bular Vəhabidlər. Bular deyirlər ki, bizi bular imamları sevmir. Ə, e, qardaşım, kim məni sevərsə, İmam əl-Ənisi, e, bu, e, bu başqa şeydir. Sevmək qəlbdə olur, seviri, hörmət ediriy. Zikirdən gedir söhbət. Sənin dilin Allahın adını çəkmir. Sənin dilin gecə gündüz imamların adını çəkir. E, bundan gedir söhbət, qardaşım. Niyə bu qövüm niyə belə eləyib sizə, Rəsul? Niyə belə eləyiblər? Ki? Çünki qardaşım, cənnət onun əlindəndir. Cəhənnəmdən qorunmaq o qoruyur. Ruzi o verir. İmdad, yardım, mədəət hamsı onun. Təvəkkül o. Onu. Sim Allahın əynidirəm ki. Nəyinləm Allahıma? Allah lazım deyil yani. Belədirlər bunlar. Nə e, nəticə nə olub? Görürük o, sən Allahı zikr edirsə. Hə, bu Vəhabidir, buna fikir verməyin. Hə vallahi belə deyir. Elə ki görür kimsə tək Allahı zikr edir. Hə deyib bu in İngilislər məhəllələşdirirlər deyib. Bula tək Allah İngilisin işini yüzü qutarıb, qardaşım, pul verir ki, tək Allahı zikr elər. Vəhabid deyir. Bunlar deyir, bir neçə əsirdən çıxıblar. Yəni tək Allahı zikr eləyən nə yəni, min neçə əsirdən çıxıblar deyir. Qorxursan deyirsən, tək mən Allahı ibadət edirəm. Düzdür o Vəhabidir bu. Belə niyə? Çünki bu qövüm Əbüləsinə belə oldu Şəhərəs. O qədər qəbrə yapışıblar ki, sarılıblar ki. Nəticədə Allah yaddan çıxıb. Da nə istəyirəm elə imamlardan istəyirəm yardımdı, kömək idi, duadır, zikirdir. Amma hamısını eləyirəm də. Mənə maraqlıdır bu insan gecə qalxandı bir dəfə belə deyir, belə deyir, ya Allah mənə. Mənə çox maraqlıdır yəni belə deyirlər bula ya Allah. Belə. Ona görə insan ə e, kimin ki dili Allah zikirə deyir, Allah təzim edir, qəlbində, insan qəlbi ilə dili ilə e, Allah zikirlədirsə, o böyük nemət içindədir. Böyük nemət içindədir. Allahı həmişə daima zikr etmək lazımdır və qəlbin həyatıdır. Və belə